Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə qeyri-hökumət təşkilatları Müşüqabad qəsəbəsində ağacəkmə aksiyası keçirir. Daha ətraflı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Vəfa Ağabalayevadan eşidək. Salam Vəfa, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir. Həm sizə, həm tamaşaçıları salamlayıram. Sizin də qeyd etdiyiniz kimi ağac əkmə aksiyası keçirilir və ümumiyyətlə onu qeyd edim ki, ağac əkmə aksiyası il ərzində hər mövsüm demək olar ki, mövsümə uyğun olaraq ağac əkmə aksiyası təşkil olunur və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə müxtəlif qurumlar bu aksiyaya qoşulur. Biz səhər saatlarında Xocasən qəsəbəsində idik və orada Medianın İnkişafı Agentliyi ilə birlikdə kütləvi informasiya vasitələri ağac əkmə aksiyasında iştirak etdilər və təbii ki, Azərbaycan televiziyası olaraq biz də bu aksiyaya qoşulduq. Hazırda isə Müşvidabad qəsəbəsindəyik və burada da qeyri-hökumət təşkilatları Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birlikdə ağac əkmə aksiyası keçirdilər və bu ağac əkmə aksiyasında 300-ə yaxın QHT nümayəndələri iştirak edir və hazırda qeyri-hökumət təşkilatlarının dəstəyi İnkişaf Agentliyinin sədr müavini var yanımda, Vüsal Quliyev. Elə onun da fikirlərini almaq istəyirəm. Xoş gördük Vüsal bəy. Qeyri-hökumət təşkilatları bu gün ağac əkmə aksiyasında iştirak edir. Təbii ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birlikdə. Ümumiyyətlə, bugünkü təşəbbüslə bağlı sizin də ətraflı məlumatınızı alaq. Çox təşəkkür edirəm. İlk növbədə qeyd edirəm ki, qeyri-hökumət təşkilatından ilk belə böyük bir ekoloji aksiyası keçirilir. Təqribən 300-dən artıq qeyri-hökumət təşkilatı bu aksiyaya qoşulub. İlk belə tədbirdir qeyd elədiyim kimi. Ayrı-ayrıqda qeyri-hökumət təşkilatları ümumiyyətlə ölkədə cənab prezidentin rəhbərliyi altında aparılan, eyni zamanda İdeya İctimai Birliyi tərəfindən həyata keçirilən yaşıllaşdırma aksiyalarında fəal iştirak edirlər. Mən xüsusilə bir haşiyə çıxım ki, QHT-lərə Dövlət Dəstəyi Agentliyinin də qrant müsabiqələrində bizim QHT-lər var ki, ekologiya istiqamətində xüsusi təşəbbüslərlə çıxış edirlər. Bugün həmin o təşkilatlar da burada iştirak edir. Mən ümid edirəm ki, aksiyamız belə desə də öz nəticəsini verəcək. Bir neçə ildən sonra burada böyük bir yaşıl park görəcəksiniz. Təşəkkür edirəm, çox sağ olun, uğurlar və təbii ki, qeyd etdiyimiz kimi həm QHT-lər, həm də Ekologiya və Təbii Sərvətlər Nazirliyi də burada iştirak edir. Yəni, hər iki qurumun əməkdaşları var. Yanımda nazir müavini var, Firdosi müəllim. Xoş gördük, Firdosi bəy. Hər zaman bu cür xoş təşəbbüslərlə görüşürük, ağac əkmə aksiyalarında görüşürük. Bugünkü ağac əkmə aksiyası barədə ətraflı məlumat alaq. Biz bilirik ki, səhər saatlarında da ağac əkmə aksiyası oldu Xocasən qəsəbəsində. Həm onunla bağlı, həm bax indiki tədbirlə bağlı ətraflı məlumatı sizdən alaq. Çox sağ olun. Həmişə xoş günlərdə belə görüşək. Təbii ki, Azərbaycanımızda bayram bayrama qovuşub. Bax, qeyd etdiyiniz kimi səhər saatlərində Xocasən. İndi də Müşfiqabad. Bax, bu gözəl bir diyarda bu aksiyanı həyata keçirir. İlk öncə bu tədbirdə iştirak edən hər birinə hörmət və ehtiramımızı bildiririk. Nazirlik qurum olaraq. Doğrudan bu xeyirxah bir əməldir, xeyirxah bir işdir. Bu günlərdə qeyri-hökumət təşkilatından çox saylı üzvləri, maşallah, bütün sferalardan insanlar burada cəmləşib. Bu gözəl ekoloji, necə deyir, qəşək hava şəraitində biz bu ağacları əkirik. Məlumat üçün deyim, bütövlükdə bu ərazi 300 hektara yaxın bir ərazidir. Bir neçə il bundan qabaq, bax, bunda çöllük bir ərazidir. Amma indi görürsünüz, maşallah, ağaclar nə qədər boy verib, inkişaf etmişdir. Yenə gördüyünüz kimi damcılama, suvarma şəbəkəsi çəkilib. Bu günləri 1000 ədədə yaxın biz burada fidan əkəcəyik. Əksəriyyətlə zeytunlar təşkil edir, gördüyünüz kimi. Zeytun və inə yarpaqlı ağaclara üstünlük veririk. Allahın köməyini ümid edirik ki, bitiş burada 100% olacaq. Niyə? Çünki bu qədər insanlar sanki öz ürəklərini qoyurlar bu ağaclara. Firdosi bəy, bax, qeyd etdiniz, biz artıq görürük ki, bir neçə ildir burada həmin ağac əkmə aksiyası keçirilir və ağaclar artıq bir neçəsi, yəni görürük ki, müxtəlif ərazilərdə bitiş biz müşahidə edirik. Bu monitoring aparılırmı? Ümumiyyətlə, bu bitiş faizi nə qədərdir burada? Təbii ki, monitoring əlbəttə mütəmadi aparılır. Ümumiyyətlə, deyim, fürsətdən istifadə edir. Mən demək istəyirəm ki, ümumiyyətlə, bu ağac əkən insanlara, şəxslərə ağacı əkmək əsas şərt deyil. Ağacın sonradan boya başa çatması üçün ona qulluq lazımdır. Hər bir ağacda körpə qayğısı tələb edir. Təbii ki, bizim əkdiyimiz ağaclara biz məsuliyyət daşıyırıq və bunu tam səmimi deyirəm, 98% var, bitiş. Amma biz bilirsiniz, il ərzində müxtəlif aksiyalar, tədbirlər keçdi. Yaşıl marafon olsun, hərə bir ağac deyək ki, tutingləri verdi, digər müxtəlif cins ağaclar verdi vətəndaşlara. Ola bilər insan ömründə bir dənə ağ
ağacı kimi. Bu ağacı orada əkməklə onları təbiətə humanizm hissi formalı və fürsətdən istifadə etmək istəyirəm ki, o əkilən ağaclara qulluq eləsinlər. Nə qədər ağaclarda bitiş faizi çox olsa, ölkəmiz bir o qədər gözəl olar. Yaşıllığımız daha çox olacaq, ətraf mühitimiz sağlam olacaq. Təşəkkür edirəm, çox sağ olun. Və Firdosi bəyin qeyd etdiyi kimi, bu damcılı suvarma sistemi ilə ağaclar sulanır və bitiş faizi də yüksək olması gözlənilir. Hələlik çatdıracağımız informasiya bunlardan ibarətdir. Təbii ki, ağacəkmə aksiyasından ətraflı reportajımız da olacaq. Söz yenidən sizdədir. Buyurun. Çox sağ ol Vəfa, ətraflı məlumat üçün.